Doğulduğum, böyüdüyüm yurd yuva bu dağların o özündə qalıbdır. Həkimim, dərmanım, torpaq, su, hava bu dağların o özündə qalıbdır. Tapdalanıb, ayaqlanıb izlərim, ölənəcən qan tökəcək gözlərim, mənə indi lazım olan sözlərim bu dağların o özündə qalıbdır. Bu günümə ağladı kim, güldü kim? Yoxa çıxıb rahatlığım, dincliyim, dərd içində itib batan gəncliyim bu dağların o özündə qalıbdır. Aşıq qardaş, nə haraydı, nə səssi, dilqəmini bir də çalma ta bəssi, günlərimin yaralısı, şişəsi bu dağların o özündə qalıbdır. Sücayətin ömrü olub tən yarı, bir də düşə ya düşməyə güzarı, əmi, dayı, ata, qardaş məzarı bu dağların o özündə qalıbdır.